Və müasir dövrümüzün ən böyük problemlərindən birindən danışacağıq. Bəli, insanların, xüsusilə də qadınların düşünmədən arıqlamaq üçün qeyri-sağlam yollara əl atmasından. Tək arıqlayım deyərək, təhlükəli arıqlama dərmanları və ya bitki çayları qəbul etməklə sağlamlıqlarını risk altına qoyurlar. Bəs sağlam arıqlamaq və formada qalmaq üçün mütəxəssislər bizə nə tövsiyə edir? Növbəti sujetimizi izləsək, əlbəttə ki, cavabı bəlli olacaq. Piylənmədən əziyyət çəkənlər, deformasiya uğramış bədən quruluşuna sahib olanlar, eləcə də ideal bədənə malik olmaq istəyənlərin sayı az deyil. Bir çox hallarda belələrə həkimə müraciət etmək, idmanla məşğul olmaq əvəzinə haqqında elə də məlumatda olmadıqları, ziyanlarından xəbərsiz olduqları dərman preparatlarına üstünlük verirlər, müxtəlif bitki çaylarını qəbul edirlər, ta ki səhhətlərində problem yaranana qədər. Arıqlama çaylarından istifadə eləməyin boşundan, çünki heç bir xeyrini görməyəcəksiniz. Əksinə mədənizdə problemlər yarana bilər, yəni məndə elə olmuşdu. Düzü arıqlamışam bu vasitələrlə, yəni yalan deməyəcəm. Arıqlama çayından bir ayda 8 kilo arıqlayıb, ondan sonra yəni həmin kilonu geri almışam da. Yəni heç bir belə deyim, xeyri dəyməyibdir bunların mənə. Əvvəl çaylardan, kofelərdən, daha sonra çəkə atdıran proteinlərdən istifadə eləmişəm. Amma ki, heç bir təsirini görməmişəm. Xanımlara tövsiyəm odur ki, sağlam arıqlamağa cürət göstərsinlər. Arıqlamaq tək dərman preparatları və ya çaylarla olmur. Bu yolla bədəni zəhərləməyə ehtiyac yoxdur. Arıqlamaq istəyənlərin bir qismi fiziki aktivliyə üstünlük verir. Gələnlərin çoxsu vidə fasını düşmək üçün, çoxsu arıqlamaq üçün, bəzi qismi də sağlamlıq üçün gəlir, yəni həkim yönətməyindən gəlir. Təbii yollarla, yəni idmanla və yemək menüsünü şəkərdən, undan aralı dursalar, yəni yeməsələr, onlardan istifadə etməsələr daha tez, daha sağlam və qalıcı olaraq arıqlama başlaya bilər. Biz idmanla bütün bədəni toparlayırıq, toparlayandan sonra yəni arıqladırıq, arıqladandan sonra sallaq əti yığırıq, ondan sonra kökəlmə daha gecə olur. Statistik rəqəmlərə görə Azərbaycanda 18 yaşdan yuxarı əhali arasında artıq çəki problemi 35%, pilənmə isə 21% rast gəlinir. Bəzi hallarda vətəndaşlarımız çəki artımını düzgün dəyərləndirməyərək sağlam sayılmayan müxtəlif çəki vermə üsullarına üz tuturlar. Sağlam arıqlamanın əsas yolu bu gündəlik istifadə olunan kalorinin, sərf olunan kaloridən az miqdarda olmasıdır. Bunun üçün mütləq şəkildə əhali, sağlam həyat tərzi, fiziki aktivliyi təmin eləməlidir. Rasionda daha sağlam sayılan meyvə tərəvəzlərin tükənməsini artırmalı, trans yağlar, ağır mənimsənilən qida məhsulları və həmçin tez mənimsənilə bilən karbohidratların miqdarını mütləq şəkildə azaltmalıdır. Mütəxəssislər deyirlər ki, arıqlama vasitələri sürətli kilo verməyə yardımcı olsa da, yüksək dozada qəbul edildikdə ürək damar sistemində problemlər yaradır. Hətta psixoloji problemlərə səbəb olur. Ayşə Rızayeva, Seymur Əlizadə, Gəncə.